bitib tükənməyən bir sevdanı, İranın Ermənistan sevgisini incələməmək olmur. Dillərə dastan olan bu sevginin əsasında nəyin və niyə dayandığına cavab axtaranda isə ortaya çoxlu məntiqli suallar çıxır. İlk ağla gələn bu sual olur ki, adını İslam qoyan, sözdə müsəlman təəssübkeşliyindən, birliyindən dəm vuran bir ölkənin başbilənlərinin ermənilərə dayılıq etmək eşqi nədən qaynaqlanır? Siyasi təhlilçilərin bu suala cavabları qəti və konkretdir. Amma vətən müharibəsində əldə etdiyimiz tarixi qələbədən sonra, yəni 30 il müddətində Ermənistan tərəfindən işğal olunmuş 20% torpaqlarımızı işğaldan azad etdikdən sonra və xüsusən də Zəngəzur dəhlizinin məsələsinin aktuallaşdığı bir zamanda İran qərəzini artıq gizlədə bilmədi və açıq şəkildə Ermənistanla həmrəylik nümayiş elətdirdiyini, qardaşlıq nümayiş elətdirdiyini və Azərbaycana da düşmən siyasəti yürütdüyünü həyata keçirdi. Əslində, bunun kökündə ilk növbədə duran məsələ ondan ibarətdir ki, İran müstəqil Azərbaycanın güclü və qudrətli olmasını gözü götürmür və həzm edə bilmir. Analitiklər onda bildirirlər ki, İranın ölkəmizə qarşı sərgilədiyi mövqe və münasibət 44 günlük müharibədən sonra daha da kəskinləşib. Sanki İslam dövləti olan İran Şiə müsəlmanlarının çoxluq təşkil etdiyi Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsindən son dərəcə məyus olub. Bəli, gəlinən qənaət budur. Görünən odur ki, İran Cənubi Qafqazda Azərbaycanın söz və güc sahibi olduğu reallığını qəbul və həzm etmək istəmir. Ermənistan Azərbaycan torpaqlarını işğal altında saxlayan zaman bütün İslam dünyası, demək olar ki, bütün Türk dövlətləri Ermənistanın işğalçılıq siyasətini açıq mətnlə pislədiyi zaman İran sanki Ermənistan üçün bir nəfəslik rolunu oynayırdı. Və o münasibətlərinə, keçmiş münasibətlərə, bugünkü prinsipallıq da düşünürəm ki, hər şeydən öncə ola bilsin ki, hansısa kənar impulsların təsiri altında baş verməkdədir. Azərbaycanı təhdid etmək, onunla hərbə zorba ilə danışmaq heç bir dövlətin həddində deyil. Bütün dünyanın bildiyi bu həqiqəti isə ən yaxın qonşuların bilməməsi də mümkünsüzdür. Odur ki, realist olun, əziz qonşular. Olanları olduğu kimi qəbul edin. Elə Azərbaycanın gücünü də.